Rövşən Nuruzadə 1975-ci ilin martın 24-də Sumqayıtda anadan olub. Uşaqlıqdan idmana maraq göstərib. Boksla məşğul olub. Təhsilini başa vurduqdan sonra Azərbaycan ordusunda xidmət edib. 2020-ci ilin sentyabrın 27-sində başlayan Vətən müharibəsində Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı və Şuşa uğrunda gedən döyüşlərdə böyük şücaət göstərib. O, noyabrın 6-sında Şuşa uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb və Bakı şəhərində 2-ci Fəxri Xiyabanda dəfn olunub. Rövşən Nuruzadə ölümündən sonra Azərbaycan bayrağı ordeni, həmçinin Vətən uğrunda, igidliyə görə, Füzulinin, Qubadlının və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Onun adı əbədi olaraq vətənimizin şərəfli tarixində yaşayır. Rövşən Nuruzadənin igidlik dolu hekayəsi Valentina Əsgərovanın təqdimatında.